Sərhəd dəstəsində xidmət edən əsgərlərlə valideynlərin görüşü keçirilib. Valideyn günü Füzuli rayonunun Horadiz sərhəd dəstəsində qeyd edilib. Valideynlər zastavanı gəzib, burada yaradılan şəraitlə maraqlanıb, maddi texniki baza ilə yaxından tanış olublar. Valideyn günündə Dövlət Sərhəd Xidmətinin Şəxsi Heyət üzrə Baş İdarəsinin rəisi General-Mayor Məhəmməd Abdulquliyev də iştirak edib. Aprelin 7-sində Dövlət Sərhəd Xidmətinin Horadi Sərhəd Dəstəsinin Füzuli rayonunun Balabəhmənli kənd ərazisində yerləşən sərhəd zastavasında valideyn günü keçirilib. Günün ilk yarısında hərbi qulluqçuların valideynləri və veteran sərhədçilərlə əsgərlərin çay süfrəsi arxasında görüş olub. Daha sonra valideynlər sərhəd zastavasında yaradılan xidmət və məişət şəraiti, həmçinin maddi texniki baza ilə yaxından tanış olublar. Bu cür tədbirlərin keçirilməsinin əsas məqsədi isə valideyn, əsgər və hərbiçi arasında əlaqələrin daha da möhkəmləndirilməsini, hərbi kollektivdə sağlam mənəvi mühitin yaradılmasını təmin etməkdir. Bu gün tədbirin keçirilməsində əsas məqsəd sərhəd qoşunlarında son dövrlər aparılan quruculuq işləri, maddi texniki bazanın ən yüksək müasir tələblər səviyyəsində qurulması və bu işlərin aparılması ilə daha yaxından xalqı bilavasitə burada xidmət edən əsgərlərin və valideynlərini tanış edilməkdir. Məqsəd təkcə bundan da ibarət deyil. Dövlət Sərhəd Xidmətinin rəisi, sərhəd qoşunlarının komandanı, cənab general-leytenant Elçin Quliyev, müvafiq əmrindən səsləndi. Qeyd olunan valideyn günləri sərhəd qoşunlarının bütün hərbi hissələrində və hərbi birləşmələrində keçirilməsi nəzərdə tutulur. Beləcə də bizim Horadi sərhəd dəstəsində bu gün bu tədbir keçirilir. Və hərbi hissəmizdən də bütün sərhəd bölmələrində qeyd olunan tədbirlərin ardıcıllıqla keçirilməsi üçün müvafiq cədvəllər tərtib edilmişdir. Daha sonra tədbir rəsmi hissə ilə davam etdirilib. Dövlət Sərhəd Xidmətinin Şəxsi Heyət üzrə Baş İdarəsinin rəisi General-Mayor Məhəmməd Abbas Quliyev və Horadi Sərhəd Dəstəsinin rəisi Polkovnik Leytenant Zaur Zeynalov çıxış ediblər. Həm komandanlıq, həm də valideynlərin çıxışları zamanı tədbirin əhəmiyyəti yüksək qiymətləndirilib. Ölkəmizin sərhədlərinin mühafizəsində göstərilən dövlət qayğısı, Dövlət Sərhəd Xidmətinin səmərəli iş fəaliyyəti, əldə olunan uğurlar xüsusilə vurğulanıb. Rəsmi hissənin sonunda xidməti müddətində fəxrlənən sərhədçilərə fəxri döş nişanı, qiymətli hədiyyələr, fəxri fərman və diplomlar verilib. Həmçinin valideynlərə təşəkkür məktubları təqdim olunub. Valideynlərin münasibətinə gəldikdə isə bizim evladımız bu gün sərhəd qoşunlarında xidmət edir. Və biz bugün gəldik, öz gözlərimizlə şahid olduq, doğrudan da çox gözəl, bütün şəraiti, hər bir şey öz yerində və demək olar ki, Azərbaycanımızın gözəlləşməsi, yaxşı olması bugün hərbi xidmətdə də öz nəticəsini vermişdi. O gün olsun ki, qara bulud üstümüzdən çəkilsin, vətənimizi alaq, özü gülə-gülə, onlar da saldatlıq eləsin, vətənimizə qayıtsın. Bu cür tədbirlərin təşkilini yüksək qiymətləndirən əsgərlər bunu özləri üçün böyük bir hədiyyə kimi dəyərləndiriblər. Sərhədçilərimiz bir daha xalqımızı əmin ediblər ki, onlar vətənimizin hər qarış torpağını göz bəbəkləri kimi qoruyacaqlar. Biz də bir sərhədçi kimi öz vətənə olan borcumuzu layiq şəkildə yerinə yetirmək üçün daima çalışırıq. Daima çiynimizdə silah, dövlət sərhədinin etibarlı mühafizəsini təşkil etmək üçün çalışırıq. Qorxmadan, çəkinmədən, mərdliklə daim sərhədlərimizin mühafizəsini təşkil edirik. Bundan da şərəf və qürur hissi duyuruq. Mərasimin sonunda zastavanın öz fəaliyyət kollektivinin ifasında musiqi nömrələri səsləndirilib. Komandir, valideyn və əsgərlər birgə rəqs ediblər. Kamil Balakişiyev, Daşqın Güneyli, Ziya İsmayloğlu, LTV Füzuli.